Hər vaxtınız xeyir olsun. Bugün böyük, yumuşaq, çox dadlı tort resepti bölüşürəm. Keçirəm hazırlanmasına 3 ədəd yumurtanın üzərinə 1 çimdik duz, yarım stəkan şəkər tozu əlavə edib mikserlə bunu ağarana qədər çalıram. Yumurtanı ağarana qədər çaldım, hazırdır. Üzərinə 50 ml soyuq süd, 50 ml duru yağ əlavə edib bunu da həll olana qədər qarışdırıram. Daha sonra üzərinə 1 stəkan un, 1 paket vanilin, 1 paket qabartma tozu əlavə edib bunu ələkdən keçirdib bunu da həll olana qədər qarışdırıram. Biskvitdən yumurta iyi gəlməsin istəyirsinizsə 1 çimdik duz mütləq atın. Xəmir artıq hazırdır. Yağlı kağız sərdiyim soba listinə əlavə edirəm. Soba listinin ölçüsü 30'un 30'adır. Öncədən isitdiyim 180 dərəcəli sobada 10-15 dəqiqə pişirirəm. Biskvit pişdi artıq, çöplə yoxlayıram. Çox gözəl pişib. Biskviti isti şəkildə kağızdan çıxardıram. 4 ədəd biskvit hazırlayıram. Keçirəm ikinci biskvitin hazırlanmasını. 3 ədəd yumurtanın üzərinə 1 çimdik duz, yarım stəkan şəkər tozu əlavə edib bunu da ağarana qədər çalıram. Üzərinə 50 ml süd, 50 ml duru yağ əlavə edib bunu da həll olana qədər qarışdırıram. Həll olduqdan sonra 1 stəkan un, 1 paket vanilin, 1 paket qabartma tozu əlavə edib onu ələkdən keçirdib qarışdırıram. Xəmir hazır olduqdan sonra yağlı kağızın üzərinə əlavə edirəm. Hər biskviti eyni vaxtda bişirirəm. Öncədən isidilmiş 180 dərəcəli sobada 10-15 dəqiqə bişirirəm. Bu biskvit də bişdi. Biskvitin ikisini hazırlayıram. Keçirəm. Üçüncü biskvitin hazırlanmasına 3 ədəd yumurtanın üzərinə 1 çimdik duz, yarım stəkan şəkər tozu əlavə edib ağarana qədər çalıram. Ağarana qədər çaldıqdan sonra üzərinə 50 ml süd, 50 ml duru yağ əlavə edib bunu da həll olana qədər çalıram. Üzərinə 1 stəkan un əlavə edirəm. Undan 2 xörək qaşığı alıram. 2 xörək qaşığı unun yerinə 2 xörək qaşığı kakao əlavə edirəm. 1 paket vanilin, 1 paket qabartma tozu əlavə edib bunları ələkdən keçirdirəm. Bütün ərzaqlar həll olana qədər qarışdırıram. Hazır olduqdan sonra yağlı kağız sərdiyim soba listinə əlavə edib, öncədən isitdiyim 180 dərəcəli sobada 10-15 dəqiqə pişirirəm. Şokoladlı biskvit də bişdi, artıq hazırdır. Bunu da kağızdan çıxardıb bir tərəfə qoyuram. Keçirəm 4-cü biskvitin hazırlanmasına. 3 ədəd yumurtanın üzərinə 1 çimdik duz, yarım stəkan şəkər tozu əlavə edib ağarana qədər mikserlə çalıram. Ağarana qədər çaldıqdan sonra üzərinə 50 ml süd, 50 ml duru yağ əlavə edib həll olana qədər qarışdırıram. Üzərinə 1 stəkan un, 1 paket vanilin, 1 paket qabartma tozu əlavə edib bunları ələkdən keçirdirəm. 1 stəkan üyüdülmüş qoz əlavə edib ərzaqlar həll olana qədər qarışdırıram. Xəmir hazırdır. Yağlı kağız sərdiyim soba listinə əlavə edirəm. Öncədən isitdiyim 180 dərəcəli sobada 10-15 dəqiqə pişirirəm. Bişdi artıq, kağızdan çıxardıb qoyuram soymağa, keçirəm krem hazırlamağa. 400 qram otaq istisində olan kərə yağını ağarana qədər çalıram. Yağı ağarana qədər çaldıqdan sonra artıq hazırdır. Üzərinə 1 paket vanilin, qatlaşdırılmış süd əlavə edib həll olana qədər qarışdırıram. Krem artıq hazırdır. Çox gözəl krem alındı. 4 ədəd biskvit hazırladım. İkisi ağ, biri şokoladlı, biri qozlu.
Biskvitlerin kenarının eğrisini kəsirəm. Kenarından çıkan kəsikləri üzeri için ovantı edirəm. Başlayıram tortu yığmağa. Önce ağı biskviti südlə isladıram ve daha sonra kremləyirəm. Bu qaydada hər biskviti südlə isladıb kremləyirəm. Üzerini kremle bezeyirim. Bu kremi yağ ve katlaştırılmış sütle hazırlamışam. Güzel görünmesi için üzerine şeker kendi yerleştiririm. Artık tort hazırdır. Hazır olduktan sonra 3 saat koyuram soyducuya. Krem soyuyup tort özünü tutsun. Çok tez yumuşalan bir tortdur. 3 saat gözlettikten sonra kesip dilimlere ayırıram. Ben bu tortu 21 dilime ayırdım. O kadar tatlıdır ki tadına doyum olmur. Siz de hazırlayın, çok beğeneceksiniz. Hazırladıktan sonra fikirlərinizi bölüşüb videonu beğenerek kanalıma dəstək olsanız çox şad olaram. Yeni videolarda görüşənə dək sağ olun.